Hoş geldin. Lütfen. Muhabbet buyursun. Çiller mübarek olsun. Çok memnunum. Teşekkür ederim. Lütfen. Hoş geldin. Gözlerinize gelsin. Hoş geldin. Hoş geldin. Çiller mübarek sağ olsun. Sağ olun. Sevgili Hanım'ın çok hoş geldin. Teşekkürler. Muhabbet. Çok hoş geldin. Bütün konakların hamısı. Həmişə çillərdə, həmişə şadlıqlarda. Çok hoş geldin. Dəstə-dəstə gəlib gedər, qonaqlar çillə axşamı. Səhərə tək qaş-göz edər, çıraqlar çillə axşamı. Qarı nənə nağıl deyər, dağ-dərə ağdonun giyər. Yanaqlar gül dodaq qunçər, gəlinlərə gəlir xonça. Tabaqlar çillə axşamı. Hörülübdür pəncərələr, düzülübdür şəbsərələr. Gecə keçir heç açılmaz, yataqlar çillə axşamı. İdə, kişmiş, nar dənəsi, girdəkan fındığın səsi süfrələrə gəlməkdədir, açılmaqda gülməkdədir. Dodaqlar çillə axşamı. Dəmlənibdir yarpız sayı, qız oğlana qarpız payı. Kimsə yemişi xoşlayır, qarpızı kəsib qaşlayır. Bıçaqlar çillə axşamı. Mehriban Allah'ın adı ve yadı ile. Bizim Azerbaycanımızda Novruz bayramına, Qurban bayramına, çərşənbələrə, Xıdır Nəbiyə məxsus ya özel bir adət və dəblərimiz var. Bu dəblərdən birisi də Çillə gecəsidir. Çillə gecəsi yer kürəsinin kuzey yarım kürəsində ilin 365 gününün ən uzun gecəsidir. Bu gecə Şəmsi ilinin Dey ayının başlanğıc gecəsi və Azər ayının sonuç gecəsidir. Bu gecə Azərbaycanın ən doğma, qədimi və yeganə gecə bayramıdır. Azərbaycanın kəndlərində, şəhərlərində müxtəlif adət və ənənələr mövcuddur. Kürsü dövrünə yığılmaq, famillər böyüklərin evinə getmək, gecələr bayatı, tapmacalar söyləmək bu gecənin adət ənənələrindəndir. Hər halda çillə qarpızı bu gecənin təməl adətidir. İndi isə çillə gecəsini əziz tutmaq üçün yığışmışıq bura. Sözü verəcəyik Qalabumun müdür amilinə hörmətli Fərzin Hüseyin bura. Salam olsun əziz həmvətənlərimizə. Bu gecə çillə gecəsidir və biz Sazman-ı Mərdumnahad Qalabum olaraq Əncümən Şeir Ədəb Yəlda ilə bu gecəni qutlamaq üçün və yığışmış Sazman-ı Miras Fərhəngi və Gərdişgəri Sənadətçi Şəhristan-ı Maqu bu 180 illik bənada burada toplanmışıq ki, öz varlıqlarımızı ki, bizi çillə olaraq qəbul olunur. Bunu qoruyaq və öz əhdaflarımızı yerinə gətirək. Hamımızın çilləci gərək mübarək olsun. Çillənin xonçasında, payızın puxçasında anam yemiş saxlayıb evimizin taxçasında. Qızılgül qonçasında, şeh dondu qonçasında, sevgimə nar göndərdim çillənin xonçasında. Şair götürübdür qələm dəftəri, şair götürübdür qələm dəftəri, adələtdən yazır, ellərdən yazır, adətlərdən yazır, ellərdən yazır.
çilə qardaş, bir gəldin danışmadın, qəlbim açıla qardaş. Yəlda o gecəsi birdir, ildə bir olar yəlda. Ya Rəbb, bu necə sırdır, bir ayda iki yəlda. Bu iki qoşma daşmaşı aiddir. İndi isə sözü verəcək balaca gül balalarımıza ki, çillə üçün ya çillə qarpız üçün bir şeir oxuyalar. Yeşil qabıq qarpıza, içi dolu ulduza, ulduz toxumlarımdır, şirin ətdə varımdır. Məni yaradıb Tanrı, həm qırmızı, həm sarı, ildə çillə axşamı, hamı məni axtarır, alıb kəsib yeyərlər, eyvay dondum deyərlər. Sağ ol. İndi isə çillə haqqında, çillə nə deməkdir, çillə sözü mənası nədir? Sözü verəcəyik hörmətli folklorçu, ədəbiyyatçı, ədəbiyyat xadimi Bəhmən Nəsirzadə Arazbəy cənablarına. Buyurun, başlayın. Əzizinem Daşmaçı, ana yurdum Daşmaçı, hər nakəsin sözünə qaynamaçı, Daşmaçı. Mən də bu çilləni ürəkdən öz xalqıma, özəlliklə mədəniyyət sevən insanlara, məxsusən Daşmaçının seçmiş bir para insanlar ki, burada toplanırlar, onlara təbrik deyirəm, onlara kutlayıram. Öz sıramda deyirəm ki, hamımızın ayaqları, əlləri ağrımasın ki, bu gözəl təntənəli gecəni bəlkə də birinci olaraq qartallar yuvası, əslanlar yurdu, ən önəmlisi Həcərlər yuvası olan Daşmaçı üçün yaratmışsınız. Çillə 60 gündür. Kiçik çillə, böyük çillə. Öncə 40 gün, sonra 20 gün. Bizim osturələrimizdə var ki, kiçik çillədən böyük çillə gələndə bir-birlərinə yolda yaxınlaşırlar. Bu gelir, o birisi çillə gəlir. Deyir, sən getdin, nə etdin? Deyir, mən getdim, xalqı küçədən, bacadan yığdım, hamını təndir başında topladım. O birisi deyir, sən nə elədin ki? Mən gidəcəm, təndirdən basıb, küflədən çıxardan bu xalqı. Yəni, soyuğun nəhayət sızqav dərəcəsini millətimizə bildirir. Çillə əslində bizim ədəbiyyatımızda o məna ki daşıyır, oxun çilləsi vardır. Onu çəkəndə uzanar. Çünki bu gecədə ən uzun gecədir. Ona görə bizim ədəbiyyatımızda biz buna uzun gecə olaraq çillə gecəsi deyirik. Bunun çehil mənasından heç bir dəxaləti yoxdur. Xalqımız çilləni hər zaman şənliklə, sevinclə, mutluluqla, ümidlə, arzu ilə kutlasın. Bütün bura gələn insanlara, bütün Azərbaycan xalqına, özəlliklə sülh, barış sevən insanlara çilləni kutlayaraq hamını bağrıma basıram. Çillə gecəsinin ən qədim dəblərindən biri də tapmacalardır. Ki, ağ bir səçlər, atalar, tapmaca deyərlər, gənclər, uşaqlar da onu taparlar. İndi isə bu dəbi ehya eləmək üçün sözü verəcəyik Hürmənd xanıma. Neçə dənə tapmaca gül huzurlarınıza təqdim edəcək. İlmə, ilməsi, ilmə xanın ilməsi. Hər kim onu tapmasa, 7 ilin xəstəsi. Bazardan aldım bir dənə, içində var 1000 dənə. Cavabını deyəsiniz? Nar. İkinci tapmaca. Ağaca çıxdım adamdan, bir nəlbəcib adamdan. Nə dili var, nə ağzı, söz danışır adamdan. Kitap. Biri sağdır, biri sol, addım olur yol. Kıç. Orada şeref diyersin ayak. Ayak. Bizdə bir kişi var, ağzında 2 dişi var. Maşa.
O nədir ki, qulağını vurursan dili çıxır eşiyə. Lampa. Lampa. Piltə lampadan çıxır da ben. Gəlirdim sizdən, qar vurdu dizdən. Tanrı ayırmaz bir-birimizdən. Nə mənədir? Qədim tükanlarda var idi. Tərəzi. Şahizəsi.